Unutqanlıq deyəndə çoxları düşünür ki, bu sadəcə yorğunluqdur, stressdir, diqqətsizlikdir. Bəzən doğrudur, amma bir məqam var ki, hər unutqanlıq da məsum deyil. Bəzi hallarda bu erkən başlayan həqiqi yaddaş pozğunluğunun ilk əlaməti ola bilər və bu yalnız yaşlılara aid deyil. Cavan insanlarda çox vaxt problem beynin informasiya yüklənməsi və diqqət dağınıqlığıdır. Amma bunu əminliklə demək üçün mütləq diferensiyasiya aparılmalıdır. Əgər unutqanlıq getdikcə artarsa, gündəlik həyatınıza mane olarsa, yaxınlar tərəfindən də hiss edilirsə, əvvəl belə deyildim dedirtdirirsə, bu artıq sadə diqqət problemi olmaya bilər. Ən təhlükəli səhv isə budur. Həqiqi yaddaş problemini sadəcə yorğunluqdur deyib gözdən qaçırmaq. Ona görə də unutqanlıq yaşdan asılı olmayaraq davam edirsə, öz-özünə keçmirsə, mütləq nevroloqa müraciət edin. Diferensiyasiya edilmədən yaddaş probleminə qiymət vermək olmaz.